Sibrizdə bütün binaları nəzərə almaqla baseynə baxan ən ucuz mənzil haqqında sizə məlumat verirəm. Park Lane layihəsi 37.5 kvadratlıq mənzil sadəcə 87 min manata. 11-ci mərtəbə, birbaşa baseynə baxış. Getdik mənzilin təqdimatına. 4 ədəd binadan ibarətdir kompleks. Mənzil 3-cü binada 11-ci mərtəbədə yerləşir və birbaşa baseynə baxır. Kompleks Sibrizdə harda yerləşir sualına cavab üçün deyim sizə. Ana yoldan gəldik, referans klinikası Landa School-u keçirik və qabaqda sağ tərəfdə Park Lane layihəsinin yerləşdiyi zonadır. Sol tərəfdə isə Aquapark, Luna Park, Lighthouse 2 və dəniz yerləşir. Dənizə olan məsafə 600 metr məsafədir. Binanın indiki vəziyyəti, tikinti mərhələsini görmək üçün bunu sizə təqdim edirik. Gördüyünüz kimi bir neçə mərtəbə artıq inşa olunub. 2028-ci ildə bina təhvil veriləcək. Mənzilin sxemi ilə tanış olursunuz hal-hazırda. Mənzili alıb təmin etdikdən sonra plan bu formada olacaq. Burada eyvan hissəsidir. Girişdə sağ tərəfdə sanitar qovşaq, studiya, mətbəx və ümumi oturma alanı.